bu məsələlərin hamısının bir-biri ilə əlaqəsi var. Yəni, bunu ayrıca biz dəyərləndirməyimiz düzgün deyil. Bilirsiniz ki, hələ mitingdən əvvəl, oktyabr 15-də prezident yanında sosial-iqtisadi məsələ ilə bağlı müşavirə olmuşdu. Həmin müşavirədə prezident eyni zamanda ilk dəfə idi ki, baş nazirin iştirakı ilə təşkil elədiyi bu toplantıda bir mesaj vermişdi. Mesaj vermişdi ki, baş nazirə mənim tövsiyəm odur ki, öz komandasını formalaşdırsın və baş nazirin komandasında mən həm də gəncləri görmək istəyirəm. Yəni, belə bir arzusunu da, niyyətini də bildirmişdi. Təbii ki, bunun arxasınca nəsə baş verməli idi və bunun arxasınca baş verən hadisələr siyasında öndə gələn 19 oktyabr mitingi idi. Oktyabr mitingindən sonra Azərbaycanda yaranmış bir mühitdə həm deyək ki, ictimai diqqəti buradan kənarlaşdırmaq və yenidən deyək ki, Azərbaycan Respublikasının prezidentinin həyata keçirdiyi kadr islahatlarına yönəltmək, həm də ki, beynəlxalq ictimaiyyət üçün müəyyən bir mesajlar vermək ki, yeni baş nazir var, yeni baş nazirin komandasının formalaşması istiqamətində dəyişikliklər gedir və bununla əlaqədar da iki baş nazir mavinin güya öz xoşu ilə, öz arzusu ilə ərizələrini gətirib prezidentə təqdim etməsini təşkil eləmək, bir şov düzətmək də hesab edirəm ki, məsələ 19 oktyabr mitingindən sonra yaranmış vəziyyətdə həm yerli ictimaiyyətə, həm də ki, beynəlxalq ictimaiyyətə mesaj ötürmək məqsədi güdürdü. Bilirsiniz ki, o hər iki şəxs Azərbaycanda reputasiyası körlanmış, korrupsiyada adı dəfələrlə hallandırılmış və eyni zamanda özlərin indiyə qədər ki, fəaliyyətində həm də bu hakimiyyətə sadiqliyini nümayiş elətdirmiş, yaltaqlıqları ilə ad qazanmış şəxslərdir. Yəni, bunlar hətta yola salınanda da öz yaltaqlıq xüsusiyyətlərindən əl çəkə bilmədilər və o son görüşdə də 5-6 dəqiqəli söhbətdə də Əli Həsənovun söhbəti bilirsiniz ki, açıqlanıbdır. Orada da biz onun o xislətini gördük. Düşünürəm ki, bu baş verənlərin davamı da olacaq. Yəqin ki, bununla yekunlaşmayacaq. Əvvəla qeyd edeyim ki, bu bir sıra mətləblərə aydınlıq gətirdi və aydın oldu ki, bundan əvvəl yola salınan baş nazir Novruz Məmmədov çox urvatsız yola salınıbdır. Hətta prezident onu belə qəbul edib, bir təşəkkür də eləmədi. Baxmayaraq ki, baş nazirin mavinlərini qəbul edir, təşəkkür edir. Amma baş nazirin özünü heç qəbul edib, bir təşəkkür də eləmədi. Və onu çox urvatsız yola saldılar. Hələ də səbəbi bilinmir ki, nə baş verdi, niyə birdən-birə Novruz Məmmədov Əli Əsədovla əvəzləndi. Amma Əli Əsədovla əvəzlənməyi indi islahatlarla bağlamaq üçün sosial-iqtisadi məsələlərə həsr olunmuş müşavirədə prezident bəzi cəhdlər elədi və qeyd elədi ki, bizdə iqtisadi artım tempi aşağı düşübdü, proqnozlar düzgün verilməyibdi. Yer gəlmişən deyim ki, bugünlər İqtisadiyyat Naziri Valiyyə Nazirində açıqlaması oldu ki, proqnozlarda dəyişiklik eləyiblər, iqtisadi artım tempini növbəti üçün artırıblar. Əslində, bu rəqəmlərin artımı o demək deyil ki, faktiki olaraq o baş verəcək, gerçəkdə biz onu görəcəyik. İstənilən halda iqtisadi artım tempi ilə onsuz da əhalinin həyat səviyyəsi arasında bir əlaqədə axtarmağa dəymir. Bir vaxtlar Azərbaycanda iqtisadi artım tempi 20,8% olub, 35,4% olubdur. Amma o demək deyil ki, o zaman Azərbaycan əhalisi yaxşı yaşayırdı. İndi 2,5% Azərbaycan əhalisinin həyat səviyyəsi daha da pisləşib. Azərbaycanda onsuz da bu iqtisadi göstəricilərlə, bu makro iqtisadi statistikinin Azərbaycan əhalisinin həyat səviyyəsi arasında hansısa bir, belə deyim ki, mütənasibliyi axtarmağa dəymir. Azərbaycan hakimiyyətini idarə etmə sistemində axtarmaq lazımdır. Azərbaycan xalqı nədən kasıb yaşayır? Azərbaycan xalqının kasıb olmasını, bax, məsəl korrupsiyonar məmurların bu günlərə cəzasız qalmasında axtarmaq lazımdır ki, necə ola bilər ki, baş nazirin mavini Əli Həsənov 21 ildir ki, bu vəzifəni tutur. Eyni zamanda Azərbaycanda məcburi köçkünlərlə iş üzrə dövlət komitəsinə rəhbərlik eləyib və indiyə qədər ayrılmış 2,3 milyard manat dövlət neft fondundan vəsaitin xərclənməsində birbaşa məsuliyyəti olubdur. Hələ də Azərbaycan məcburi köçkünləri evsiz, eşitsiz, yataqxanalarda yaşayırlar, sosial infrastruktur obyektlərində yaşayırlar, zirzəmilərdə yaşayırlar və bunun da əsas səbəbi ondan ibarətdir ki, ayrılmış vəsaitlərin istifadəsində böyük miqdarda, külli miqdarda vəsait oğurlanıbdır, mənimsənilibdir, korrupsiya var. Amma bunu Azərbaycan prezidenti heç nə olmamış kimi təşəkkür eləməklə, hətta bir siyasi yönlü tapşırıq verməklə yola salır ki, Əli Həsənov, siz təcrübəli adamsınız, bundan sonra yenə Azərbaycan partiyasının fəaliyyətinin təkmilləşdirilməsində iştirak edərsiniz və öz resurslarınızdan da bu məqsəd üçün sərf edərsiniz. Və bütün bunlar onu göstərir ki, Azərbaycanda
korrupsiya ilə qarşı mübarizə yoxdur. Ümumiyyətlə bu imitasiya xarakteri daşıyır. Qıba bəy, əslində mən xatırlayıram ki, biz Əli Həsənovla haqqında Osman Qızı kanalında sizinlə də dəfələrlə danışmışıq və hətta 2 il əvvəl Əli Həsənovun nəvəsi, o zaman o Qaçqın Komitəsinin həm də sədri idi, Nail Allahverdiyev iki adamı öldürəndə, iki adamı yaralayanda siz hətta bir hesablama aparmışdınız ki, onun yalnız bir qarajında o kolleksiya neçə milyondur, 5 milyondan artıq, yalnız sosial şəbəkələrdə şəkli yayılmış maşınların qiymətləri əsasında. Yəni, bu yalnız bizim bildiklərimizdir. Bu, onun offshore hesablardakı qiymət pulu deyildi. Bu, onun daşınmaz əmlakı deyildi. Yalnız sosial şəbəkədə olan maşınları hesabın əsasında siz bunu təşkil etmişsiniz. Və o zaman mən xatırlayıram ki, o sücretdə mən hətta sual da qoyurdum ki, 5 milyon hardadır? Və hesablamışdır ki, o bunu işləmək üçün neçə il ömrünü həsr etməlidir ki, ümumiyyətlə 5 milyon pulu əldə edə bilsə. Yəni, bu 2 il əvvəl olmuş bir qalmaqalı idi. Bundan sonra o işdən çıxarılmadı. Bundan sonra hətta Qaçqın Komitəsindən azad edilsə belə İlham Əliyev keçən il aprel seçkilərindən sonra yenidən başnazirin kabinetini formalaşdırdı və Əli Həsənov yenidən başnazirin müavini vəzifəsinə təyin olundu. Yəni, bu qalmaqallardan sonra, Landramat ifşasından sonra, Landramatdan adı çıxan digər başnazir müavinləri, Yaqub Eyyubov kimi, o da yenidən oraya təyin olundu və s. Yəni, əgər madam bunlara görə işdən çıxarırsa, bu onu yenidən təyin etməməli idi. Əgər yox, bunları təyin edibsə və bütün bunları inkar edirsə, onda nəyə görə indi işdən çıxarır? Və 19 oktyabrdan cəmi 2 gün keçəndən sonra. Yəni, çox maraqlı vaxt baxımından çox maraqlı vaxta təsadüf edir ki, İlham Əliyev bu adamları, hamımızın bildiyi kimi korrupsioner bu məmurları nəyə görə indi işdən çıxar? Yəni, bu faktiki olaraq xalqın qəzəbini görüb 19 oktyabrda bizə deməsələr də, özlərinin də gördükləri kimi bu vətəndaşlarımızın qəzəbini görüb öz ətrafını qurban vermək cəhdidir mi? Əslində, mən sizə deyim ki, Sevinç xanım, İlham Əliyev hal-hazırda baş nazirin müavinlərini vəzifədən azad etməli deyildi. Hazırda İlham Əliyev Daxili İşlər Nazirini vəzifədən azad etməli idi. Hal-hazırda Çevik Alayın komandirini vəzifədən azad etməli idi. Və Azərbaycan xalqına qarşı zorakılıq edən 19 oktyabrda Azərbaycan xalqının etirazçı qismini, kəsimini, eyni zamanda da Rozan Xalq Cəbhəsi partiyasının sədrini, Tofiq Yaqublunu, Rüfət Səfərovu, Seymur Həzini və digərlərini işgəncə verib, onları vəhşicəsinə döyən, onları ölümünə qədər döyən polisləri cəzalandırmalı idi. Onları vəzifəsindən azad eləməli idi. Və bu günləri o məsələlər gündəmə gəlməli idi. Sadəcə olaraq yenə bilindiyi kimi, göründüyü kimi, yenə dediyim kimi artıq ictimaiyyətin diqqətini başqa yönə yönətmək istəyirlər. Güya Azərbaycanda kadr islahatları başlayıb, güya başnazir özünə komanda yığır, yəni ki, indi biraz da gənclərdən ibarət yeni başnazir müavinlərini biz yaxın günlərdə görəcəyik. Əslində bu aparılmış indiki söz-söhbətdən də belə bəlli olur ki, Əli Həsənov özü bir örnək göstərməlidir başqasına, daha doğrusu göstərdi, prezident də bunu yüksək qiymətləndirdi. Əli Həsənovdan sonra ola bilər ki, başqa başnazir müavinləri də və yaxud da nazirlər də özü ərizə ilə müraciət eləsinlər, istifaya geçsinlər. Çünki Azərbaycanda mən Nazirlər Kabinetinin strukturuna baxdım, orada 35 nəfər var, onun ikisi hal-hazırda başnazirin müavinlərindən ibarətdir, biri başnazirin özüdür. Yerdə qalan 32 isə nazirlər və dövlət komitələri, dövlət xidmətlərinin rəhbərləridir. Onlar arasında təqaüd yaşlılar da var. O cümlədən Səhiyyə naziri də təqaüd yaşlıdır. Eyni zamanda dövlət komitələri arasında Dini İşlər üzrə komitənin sədri də təqaüd yaşındadır. Ədliyyə nazirinin növbəti ildə təqaüd yaşı başa təqaüd yaşına çatır. Yəni bütün bunlar onu deməyə əsas verir ki, söhbət əgər əvvəla deyim ki, təqaüd yaşına çatanların vəzifəsindən azad olunmasından gedirsə, elə ilk növbədə baş nazirin birinci müavini gətir və ərizəsini verməli idi. Çünki baş nazirin birinci müavini Eyyub Yaqubovunda 74 yaşı var. Baş nazirin digər müavini Əli Əhmədovunda yaşı təqaüd yaşını ötübdü, 66 yaşı var. Nədən seçilmiş iki nəfər, Hacıbala Abutalıbov və eyni zamanda Əli Həsənov,
önə düşdü və əvvələ düşdü, gəldilər, ərizələrini verdilər. Və mənə elə gəlir ki, buna reaksiyalardan da çox şey asılıdır. Əslində, hətta İlham Əliyev çorları da dəyişmək istəmirdi. Sadəcə olaraq 19 oktyabrda baş verənlər, ümumiyyətlə, xalqın qəzəbi onu göstərdi ki, həqiqətən xalqdan ifrat yaradan hakimiyyətin həm də nümayəndələri var. Dəfələrlə Əli Həsənovun adı mətbuatın diqqətində olubdur, nəməsinin əməllərinə görə. O zaman həqiqətən düzgün xatırladınız ki, bizim hesablamalarımız da göstərdi ki, bu ailə özü korrupsiya uğramış bir ailədir. Avtomobil kolleksiyasını almaq üçün Əli Həsənov ən azı 100 il başnazir müavini vəzifəsində çalışmalıydı və oradan əmək qalmalıydı rəsmi olaraq. Amma bu bizim gördüklərimizdir, görmədiklərimizdə kifayət qədər şeylər var. Həm də gördüklərimiz avtomobillərdir, biz əmlakları görə bilmirik, mülkləri görə bilmirik, villaları görə bilmirik, biz banklardakı yerləşdirilmiş depozitləri görə bilmirik, əmanətləri görə bilmirik. Vaxtı gələndə bunlar da görünəcək. Bunların heç birinin gizli saxlamaq mümkün deyil. Amma gördüklərimiz də bəs edir ki, bir qənaətə gələk ki, bu adamın bütün fəaliyyəti korrupsiyanın inkişafına xidmət eləyibdir. Bəyəb qeyd elədiyim kimi, Azərbaycan Respublikasının Dövlət Neft Fondundan məcburi köçkünlərlə iş üzrə dövlət komitəsinə ayrılmış vəsaitin həcmi 2,3 milyard manat təşkil edibdir. Bu 2,3 milyard manata kifayət qədər Azərbaycanda sosial problemləri, məişət problemləri, mənzil problemləri həll eləmək olardı. Və nədən etməmişlər? Təbii ki, o vəsaitin böyük bir hissəsi korrupsiya yolu ilə mənimsənilmişdi və bölüşdürülmüşdü. Son nəticədə Əli Həsənov da öz vəzifəsini, öz kreslosunu uzada-uzada bugünə qədər davam eləmişdi. O ki, qaldı Hacıbala Abutalıbova, Hacıbala Abutalıbovun Bakıda satmadığı torpaq qalmadı. Yəni, Hacıbala Abutalıbov demək olar ki, bütün Bakını satıbdır. Bakının infrastrukturun yeniləşməsi ilə əlaqədar olaraq dövlət büdcəsindən ayrılmış milyardlarla manat vəsaiti mənimsəyən dövlət məmurundan biridir. Yəni, Hacıbala Abutalıbov da, Əli Həsənov da. Bunlar hamısı cinayətkardırlar. Bunların yeri həbsxan olmalıdır. Bunların əmlakları müsadirə olunmalıdır. Amma bunları prezident qəbul eləyir. Heç nə olmamış kimi, hətta bunlara təşəkkür eləyir və qeyd eləyir ki, gedin bundan sonraki fəaliyyətinizdə də Yeni Azərbaycan Partiyasının inkişafına xidmət eləyin. Və bu baxımdan da hesab edirəm ki, hətta bu kadr dəyişikliyi də o qədər də uğursuz, uğurlu təşkil olunmuyubdur və açıq-açıq görünür ki, bu bir şovdur. Və mən inanmıram ki, deyək ki, Əli Həsənov və yaxud da Hacıbala Abutalıb öz xoşu ilə gəlib ərizə yazıbdır və prezidentdən xahiş edibdir ki, mən təqaüd yaşındayım, bizi gənclərlə əvəz edin. Bu da bir şovdur. İndi gənclər kimdən ibarət olacaq, hansı qrupu təmsil edəcək və necə təyinat alacaq, nə baş verəcək, biz onu da dəyərləndirərik. Amma mənim ilk öncədən demək istədiyim ondan ibarətdir ki, Nazirlər Kabinetində baş nazirin dəyişməsi də, baş nazirin müavinlərin dəyişməsi də, bütövlükdə Azərbaycan idarə etmə sistemində heç bir dəyişikliyi gətirib çıxarmayacaq. Çünki Nazirlər Kabinetini elə bir küncə sıxıblar ki, Nazirlər Kabinetinin səlahiyyətlərini o qədər azaldıblar ki, hətta mövcud səlahiyyətlərindən istifadə imkanlarını o qədər aşağı salıblar ki, onlar bundan sonra hər hansı bir qərarlara təsir etmək yüzündə deyirlər. Ümumiyyətlə, nə reforma, nə islahat, onlar nə isə dəyişmək iqtidarında deyirlər. Ona görə Nazirlər Kabinetində baş verən dəyişikləri mən önəmli hesab eləmirəm. Mən hesab edirəm ki, əgər bu dəyişiklər hətta baş versə də, o zaman bunun arxasında bir korrupsiya araşdırması, bir cinayətkarlıqla bağlı bir təhqiqatlar başlasa, yenə deyərdik ki, Azərbaycanda korrupsiyonel məmurların vəzifədən uzaqlaşdırılması prosesi gedir. Amma indi bunu o formatda da qiymətləndirmək mümkün deyil. Çünki vəzifədən uzaqlaşdırılan, bundan əvvəl də Abid Şərifov var idi. Ən böyük korrupsiyonerlərdən biri də o idi. Bu sırada tikinti sektoruna o nəzarət eləyirdi. Milyardlarla vəsait yığıbdı. Amma hal-hazırda oturub sakitcə öz qazandıqlarını, belə deyək ki, büdcədən oğurdu aldıqlarını yeməklə məşğuldu. İndi görsənəm ondan ibarətdir ki, eyni taliyyə yəqin ki, Əli Həsənovdan Hacıbala Abutalıbov da yaşayacaq.